Xalqımızın qan yaddaşı olan 20 yanvar şəhidlərimizin əziz xatirəsi Şirvan şəhərində də yad edilib. Tədbirdə şəhər icra hakimiyyəti başçısı İlqar Abbasov, hüquq mühafizə orqanları, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak edib və şəhidlərimizin ruhuna dualar oxunub. Azərbaycan dövləti sərhədləri daxilində yaşayan, istər Azərbaycan hüdudlarından kənarda yaşayan bütün soydaşlarımız, 50 milyondan artıq Azərbaycanlı, böyük millətimizin hər bir üzvü 20 yanvar şəhidlərimizi rəhmətlə anır və onları sayğı ilə xatırlayır. Əziz kanal 13 izləyicilərinə məlumat üçün bildirmək istəyirik ki, 1990-cı il 20 yanvar hadisəsi Azərbaycan azadlığı və ərazi bütövlüyü uğrunda mübarizə tarixinə qəhrəmanlıq salnaməsi kimi daxil olub. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet ordusu erməni quldur dəstələrlə birgə Azərbaycan xalqına qarşı terror aktı həyata keçirib. Sovet qoşunları təcavüzü nəticəsində Bakıda 134 mülki vətəndaş öldürülmüş, 600-dən çox adam yaralanmışdır. Və hal-hazırda da Şirvan şəhərində 20 yanvar qurbanlarının əziz xatirəsi yad edilir. Səhər erkən radələrindən vətəndaşlar Şirvan şəhər şəhidlər xiyabanına və Qəmgin Ana abidəsinin önünə toplaşıblar və 20 yanvar qurbanlarının əziz xatirəsini yad edirlər. Biz də Kanal 13 olaraq Allahdan bütün şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Bugün 20 yanvar bütün şəhid olanlara, dünyasını dəyişən hər bir vətəndaşlarımıza Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. Azərbaycan xalqı o qədər dözümlü, o qədər əzimli, qüvvətli, qüdrətli bir xalqdır ki, nə qədər əzab çəksələr də, o əzab qarşısında heç bir xalqın qabağında əgilməz, başını həmişə uca tutar. Allah xalqımızın başını həmişə uca eləsin. 20 yanvar faciəsinə 32 il ötür. Allah bütün şəhidlərə rəhmət eləsin. 20 yanvar Xocalı faciəsi. İkinci, birinci Qarabağ müharibəsində şəhid olan bütün şəhidlərimizə Allah rəhmət eləsin. Keçən ildə qar yağdı, yer göy balalarımıza ağrıyır, şəhid balalarımıza. Allah bütün şəhidlərimizi rəhmət eləsin, mənim balamı da. Bütün şəhidlər Allah rəhmət eləsin. Allah danışa bilmirəm. İçində də öz evladım olmaq şərtilə. Evladım həmişə deyirdi ki, ana, buradakilər də bizim anamız, bacımızı torpağa qorumaq lazımdır. Bir də mama benim nəyəmi anamın üzünə qoyur. Bu ölüm nəyəmi anamın üzünə.
ona. Neler baş verdi həmin dövrlərdə? Çox şey baş verdi. Xalqa, xalqa fəlakət verdi. Xalqı qırdılar. Rus qoşunlar tərəfindən. Kimlər tərəfindən oldu? Allah cəmi şəhidlərimizə rəhmət eləsin. 20 yanvar əlbəttə ki bizim xatirimizdə əbədi olaraq qalıb. 20 yanvar şəhidləri o vaxtlar biz elə uşaq da öyrəydi. Hər şey xatirimizdədir. Hər şey hamısını xatırlayır o 20 yanvarda. Bizim bazılarımız, qardaşlarımız əli yalın çıxmışdılar o düşmənin tanklarının qabağına, silahlarının qabağına bizim əli yalın çıxmışdılar. Onlar mərd olaraq dayanmışdılar, geri çəkilmirdilər. Onlar da həmin vaxtı o mərd olmasaydılar, yəqin ki indi də bu torpaqlarımız, bizim bu şəhidlərimiz torpaqlarımızı ala bilməzdilər.